Hello. Gözümdeki bandajların son günüyle, bandaj deyirəm bilmirəm, plaster əslində, sarğıların son günüyle sizi salamlayıram. İnşallah birazdan gideceğim Natavan xanımın yanına, özü de güzel, elleri de kızıl olan Natavan xanımın yanına. Bugünleri sarğıları çıxardacağıq inşallah. Dikişler hələ bilinmir, ola bilsin dikişler qalsın, daha sonra onu da söksünlər. Size göstereceğim sonraki alım, yani ki əməliyyatdan sonraki alım koymuşam, süperdi. İnanırsınız, yani ki yalan demirəm, siz inanın, siz yox. Yolda ne kadar kadın, kız, xüsusilə orta yaşlı kadınlar mənə yaxınlaşıb, o düşür axı gözler. Hanım harda etmişsiniz, filan bəs məkan. Heç adımı bilmirlər. Mən belə şəklini göstərmişəm səhifənin. Səhifənin adını götürən olub üzərinə. Ən çox da üzərindən skrin edən olub. Doktorla əlaqə saxlamaq üçün məndə olan asistentin nömrəsini götürüblər. Yəni durum deyim ki, adımı gedib deyəcəklər. Yox. Yəni reklama ehtiyacı yoxdur. Sadəcə mən həkimi çox istəyirəm. Sağ olsun. Yəni məni onsuz da İlgiz müəllimin xətti ilə göndəriblər. İlgizlə izlə xətti ilə göndəriblər. Sağ olsun İlgiz bəy də, İlgiz izlə də, Ayrı bəy də ki, bu cür gözəl xanıma mənə həvalə ediblər gözəliyimi. Arzuma çatdırıb, adam göz edib. İnşallah gedəcəm. Həkimin özünün əl işi o qədər gözəldir ki, yəni yolda görənlər məni tanımır ki, yolda da gedirəm. Deyirlər, xanım o kim edib o, həkimin nömrəsini ver. Sözün düzün deyirəm, istəyirsiniz, inanan inansın, inanmayan özüblər. Yalnız qəlbi qara insanlar inanmaya bilər. Və bu bir sevindirici haldır ki, bizim qadınlar özünə baxmağı sevir. O bəzi, o Səlimdir, Səlimin səsinə baş qoşmuruq. Bəzi əli pişi, əli ətə çatmayıb, əti verir deyən pişik obrazında olan heyterları demirəm sözün əsr mənasında. Gördüm ki, xanımlarımız gözəl olmağa, gözəlliyinə gözəllik qatmaq. Yəni, qadınlarımızın özünə baxmaq istəməyi, hələ azacıq bir istəyi o çox sevindirici aldı. Mən xoşlayıram gözəl baxımlı xanımları. Mən o heyterlar ki, hansı ki, kifiri kifir eləyir, qəşəngi də kifir eləməyə çalışıram. Mən yolda qadınlara belə kompliment deyirəm. Kişilər də deyə bilərəm, kişilərimiz düzgün başa düşmür, elə bilir ki, həqiqətən sevindirici və ən sevindirici hal odur ki, bizim Natavan xanım kimi əlləri qızıl olan, əli də qızıldır, özü də gözəldir, dili də şirindir, özü də baxımlı və stylish bir xanımdır, elə həkimlərimiz var. Təşəkkür edirəm Natavan xanım. Bir daha təşəkkür edirəm məni, bu düşük gözlərdən qutarıb adam göz etdiniz. İnşallah birazdan gələcəm, sarğılar da çıxaracaq. Göstərəcəm sarğıdan sonra, sarğı deyirəm, valla bilmirəm nədir. Bandajdır, sarğıdır, plasterdir. Teşekkür ederim Natavan xanımı bir daha var olun. Hə əzizlərim, burada Natavan xanımın doktorun adını tag edirəm. Klinikanın adını tag edirəm. Bir zəhmət, özünüzü zəhmət verin. Onsuz da o vaxtınızdan gedir. Suallarınızı mənə deyil, həkimə yönəldin. Məntiqlə suallar mənə deyil, həkimə yönəldilməlidir. Bu və ya digər prosedurun qiyməti, mənim gözümdə olanın qiyməti, liposakçı qiyməti, ən çox sevdiyiniz sual neçiyədir? Və mən sizə deyim ki, neçiyədir? Viyyətlərin çoxu da eləmir. Sadəcə mərak yonu öldürür, o yüzdən türklər demiş. Əgər həqiqətən elətdirmək istəyirsinizsə, qiyməti, prosedurun gedişini, fərqi yoxdur, kiçik mini əməliyyatı, gözüstü, çənə, mini bədən şəkilləndirmə, inyeksiya olan prosedurlar, yəni botoksudur, dolğusudur, biorehabilitasiyasıdır, 5 dillə, 5 nöqtə dillə, nə deyirlər, odur və s. və ilaxır, mən həkim deyiləm, həkimdən soruşun, adı tag edirəm. Yəni, bir izləyici kimi nəyənəsə mən maraqlanıramsa, əvvəlcə tag olunan yerə baxıram, incəliyirəm, ondan sonra o sualı yazıram ki, öz vaxtıma da qənaət edim, digərlərində vaxtına öz vaxtınıza qənaət etmişsiniz, sözü şirizdir. Mənim vaxtıma qənaət edim və suallarınızı gözəl doktorumuza yönəldim. Gözəl doktorumuz sizə özü hamısını izah edir. Mən sual cavablarını görmüşəm, necə səbirlə izah edir, hətta səsi ilə izah edir. İnşallah, həqiqətən. Gözəlliyinə gözəllik qatmaq istəyənlər mütləq olaraq Natavan xanıma müraciət etsinlər. Canlı nümunə mənəm. Natavan xanıma bir daha təşəkkür edirəm. Məni badam göz etdiyi üçün, arzularımı yerinə yetirdiyi üçün bu aralar bir müddət öncə Evren deyirsiniz də kainata belə mesaj göndərmişdim. Görürsünüz, kainat qəbul etdi. İlgizlə izləyə getdim, çıxdım. Oradan məni Natavan xanıma yönəltdilər. Heç nə bu həyatda təsadüf deyil. Natavan xanımın da əlləri qızıl.
Bundan əlavə ARB TV kanalına, ARB TV kanalında yayımlanan Elgizlə İzlə proqramına, Elgizlə İzlə proqramının aparıcısı Elgiz Əkbərə təşəkkür edirəm ki, məni doktorumuza yönəltdi, gözəliyimə gözəllik qatdı, arzuluma çatdırdı. Çox təşəkkür edirəm. Doktora, yəni Natəvan xanım Əmirovaya da çox dərin təşəkkürümü bildirirəm. Həmçinin də ki, LBC Neapple klinikasına təşəkkür edirəm. Var olun hər zaman. Sizlərdə müraciət edin. Gözəliyiniz və sağlamlığınız əmin əllərdədir. İnanın, canlı nümunə mənəm. Əks halda küçədə mənə yaxınlaşmazdılar ki.